Salam dostlar. Çängəllik rəci maşının idarə olunmasında kimlər məsuliyyət daşıyır? Bu bölmədə məsuliyyət 2 yerə düşür. Deməli, birinci növbədə işə götürən, ikinci növbədə operator. Şirkətin boynuna düşən, yəni işə götürənin boynuna düşən əsas vəzifələrdən biri operatoru, yəni avadanlığı idarə edilən şəxsi yararlı və işlək avadanlıqla təmin eləməkdir. Operatorun boynuna düşən məsuliyyət isə avadanlığı idarə etməmişdən qabaq Onun işəncəsi yoxlanması və müəyyən qaydalara uyğun olaraq avadanlıqdan istifadə etməsidir. Yəni yüklərin qaldırılmasında, daşınmasında, bunun içində ə, artıq əlavə kimi qeyd eləyə bilərəm ki, avadanlığa daxil olmaq, yəni avadanlığa minmək, avadanlığa düşməkdən tutmuş bütün mövzular, yəni bütün məsələlər qeyd olunur. Kanalımızı izləməyə davam edin. Salamat qalın.